Özü net şunu gerek bilesen bu gelecek meseleyi tam da gerek dinleye. Birinci misal üçün neyə görə produktların həmməsini yırtəmiz? Narxlarını yazamız. Çilimizdə bunu donasını yazamız. 5 milyon. Yazamız kondisionerlik 6 milyon. Qarəni yazıb durduz onu. Miksiyyə. Xoş gəlir. Yəni, tölənən summanı yerə minus şərtəmiz. Yerən bir dana. Kiriyoş maşinasından yenə bir dana. Nə? Şunu rəsim borsasın.